Bismillah, əssəlamu aleykum və rahmətullah. Gündəlik dua və zikirlər. Bu videoda hamamdan və ya ayaq yolundan çıxdıqda oxunan zikri öyrənəcəyik. Biz hamam və ayaq yolundan çıxdıqda Qufranəkə deməliyik. Qufranəkə Allahım məni bağışla mənasına gəlir. Qufranəkə isə sənin bağışlaman deməkdir. Yəni biz Qufranəkə deyərkən Allahdan bağışlanma, mərhəmət istəyirik. Bəs niyə biz bunu deməliyik? Niyə biz ayaq yolundan çıxanda Allahdan bizi əff etməsini istəyirik? Çünki ilk öncə bu sünnədir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu cür etmişdir. Bir qayda olaraq bu sözü qəlbən dedikdən sonra, gəlin bu zikrin nə üçün deyildiyinə də nəzər salaq. İslam alimlərinin bəziləri bu zikrin açıqlamasını bu şəkildə bildiriblər. Allahım, mən səni ayaq yolunda və ya hamamda xatırlaya bilmirəm. Ora bunun üçün uyğun deyil. Buna görə də məni bağışla. Bir qism alimlərin görüşü isə bu şəkildədir. Allahım, məni günahlarımdan təmizlə və məni bağışla. Alimlərin üçüncü görüşü isə bu şəkildədir. Allahım, məni doyurdun və susuzluğumu yatırdın. Beləcə mənə bəzi şeyləri etməkdə enerji verdin. Bunun üçün sənə nə qədər şükür etsəm də azdır. Allahım, sənə həmd olsun. Məni çirkdən təmizlədiyin, qoruduğun və mənə rahatlıq verdiyin üçün. Ayaq yolundan çıxarkən edəcəyimiz digər zikr isə belədir. Elhamdülillah. Elhamdu bütün həmd və şükürlər deməkdir. Lillahi Allahadır. Əlləzi kim ki? Əzhəbə. Zəhəbə o apardı. Əzhəbə isə sildi deməkdir. Anni məndən. Əl-əzə pisliyin zərərini. Və afə və rahatlıq verdi. Ni mənə. Və afəni mənə rahatlıq verdi. Elhamdülillahi ləzi əzhəbə anni əl-əzə və afəni. Elhamdü bütün həmd və şükürlər deməkdir. Bu həmd və şükürlər nə üçündür, onu düşünək. Həzm sistemimiz Allah Təalanın bizə böyük nemətidir. Yediyimiz və içdiyimiz şeylər bizə gündəlik işlər üçün güc və enerji verir. Yediyimiz şeylər ilk olaraq qida borusundan keçir, bağırsaqlarımızla mədəyə çatır. Mədədə isə həzm olunur. Və bütün bu proseslər bizə heç bir ağrı acı vermir və bizim xəbərimiz olmadan gerçəkləşir. Məhz buna görə də biz Rəbbimizə şükr etməliyik. Və bu şeylər bədənimizdən xaricə çıxarkən də bizi narahat etmir. Yəni, Allahım, məni bu cür gözəl şəkildə yaratdığına görə sənə nə qədər həmd və şükür etsəm, azdır. Mənə rahatlıq verdiyin üçün sənə həmd olsun. Bu dərslik də bu qədər. Gündəlik dua və zikirləri YouTube-da və Yenə kanalından öyrənə bilərsiniz.